Müasir dövrümüzdə gənclərin böyük əksəriyyəti jurnalistika sayəsində özünü sınamağa meyillidir. Bəs görəsən, bu hər kəsin asanlıqla sahib ola biləcəyi peşədir? Yeni nəslin nümayəndələrini düşündürən bu kimi sualları ARB24-ün baş redaktoru Allahverdi Şəfiyev Şəmkir Media Məktəbi layihəsinin təqdimatında cavablayıb. O, təlim zamanı jurnalistikanın incəliklərini izah edərək bu sahənin məsuliyyəti, dünyada, eləcə də cəmiyyətdəki rolundan danışıb. Jurnalistika anlayışının mahiyyəti, beynəlxalq təşkilatların media siyasəti, informasiya təhlükəsizliyi problemi və digər mövzularla bağlı təlim iştirakçılarına məlumat verib. Yəni, bu gün informasiya müharibəsi gedir sözün əsl mənasında və dövlət və dövlətçiliyin ətrafında sıx birləşən bir gənclik formalaşdırmaq istəyirik və biz çalışırıq ki, gənclərimiz bu imkanlardan maksimum faydalansınlar və dünyada gedən bu informasiya müharibəsində azərbaycanlı olaraq Azərbaycan üçün bir şeylər etməyə çalışsınlar. Layihə rəhbərləri bu kimi təlimlərin faydasını önə çəkib və qeyd edib ki, gələcəkdə belə tədbirlərin mütəmadi olaraq keçirilməsi qərarı alınıb. Layihəni yazmaqda məqsədim mediaya marağı olan jurnalistikaya meyilli gənclərdə media bacarıqlarını formalaşdırmaq, onların bilik və bacarıqlarını bu istiqamətdə təkmilləşdirməkdən ibarətdir. Mən ən çox xoşuma gəlməyən şey sırf reyting xəttində başlıqlar atırlar məsəl üçün, amma xəbərin mətnində başlığın heç bir əlaqəsi yoxdur. Yəni orada bir cümləni ortadan götürüb yapışdırırlar başlığa ki, sırf həm insanların diqqətini çəksin ki, bu məsələ belə oldu. Amma mətləbə heç bir adiyyat olmayan şeylərdir. Yəni, bu jurnalistikanı biraz səviyyəsini aşağı salır. Bugünkü tədbirdə əsl jurnalistikanın qayda qanunlarını öyrəndik. İnteraktiv formada təşkil olunan təlimdə iştirakçıları maraqlandıran suallar da cavablandırılıb. Şəmkir Media Məktəbi layihəsi Prezident yanında Gənclər Fondunun maliyyə, Şəmkir Rayon Gənclər və İdman İdarəsi, Zəka Gənclərin İntellektual İnkişaf və Yaradıcılıq Mərkəzinin birgə təşkilatçılığı ilə reallaşdırılıb.